Rusiya sülh məramlarının rəhbəri Rüstəm Muradov günlər öncə sülh məramların nəzarət altında olan ərazilərə keçərkən Ağdərədə ermənilər tərəfindən saxlanılan azərbaycanlı hərbiçi Cəmil Babayev ilə görüşüb. Hərbiçinin qaytarılması üçün danışıq gedir. Xatırladaq ki, Cəmil Babayev Ağdərədə ermənilər tərəfindən əsir götürülüb. Onun barəsində cinayət işi başlanılıb. Müdafiə Nazirliyi bəyanat yaymışdı ki, hərbi qulluqçusu əskər Babayev Cəmil Natəqoğlu Gəncə Hospitalının psixiatriya bölməsinə öz başına tərk edib. Hərbiçinin niyə Ağdərədə ermənilər yaşayan yerlərə keçdiyi hələ ki bəlli deyil.